dostlar və dəyərlilər. Yeni videoda hərbinə salamlayıram. İtum üzərindən varaqlı bir proyektə başlat verirəm. Hər həftə və ya da hər gün, daha doğrusu, müxtəlif dillər üzərindən, məsələn, bu gün ingilis dili, sabah fransız dili. Məsələn, dillər üzərindən müəyyən mövzularla sözlər paylaşacağam və qarşısında ingiliscə izahatlar veriləcək və həmçinin də həmin sözlər işlədiyi cümlələr göstəriləcək və ən əsası isə həmin sözləri təsvir olaraq sizlərə təqdim edəcəm. Yəni bir söz verəcək, onun qarşısında mənası Ə, və ən əsası ingiliscə verəcəyəm. Yəni. Ruscada verə bilər. Və onun işə dildiyi cümlə və alnıra bilsəmə gətsin o mən də təqdim edəcəm və ən əsası isə yanında təsvir də veriləcək. Yəni sözün təsvir olaraq yaddaşda saxlanılması üçün, mən sözün daha yaxşı yaddaşda saxlanılması üçün mən təsvir də təqdim edəcəm. Və ümid edirəm ki, bu layihə sizə də xoşuna gələcək və əlbəttə ki, əvvəlki kimi videolarım davam edəcək, amma bu layihədə də xüsusi bir yer ayıracağam. Əgər layihəni xoşlayırsınızsa, videonu like edin və aşağıdan müsbət şərhinizi yazın. İnşallah ümid edirəm ki, bu layihə hər birimizə uğur gətirəcək. Çox sağ olun.